kim eder Allah'ı idrak, gözü mütləq olacaq pak. Görəcək çox şey şəffaf, eləməz, baxışın eləməz israf, yaşayar saf. Və edər bəndəliyi xəlq arasında o nümayiş, qoruna tak əsayiş, budur Allah bəyənəmiş. Budur əslində rizayət və şəriət mədəniyyət. Neçəmizlə dolanıbdır, neçəmizlə sevişibdir, neçəmizlə boşanıbdır. Bəşərin əqlin alıbdır. Elə bir dərdə salıbdır, unudub Allahı bəndə. İlişib öylə kəməndə çıxa bilmir. Və həqiqət də görəndə baxa bilmir. Gözü kördür. Dili laldır, qulağı kar. Bu nə haldır ki düşüb əşrəfi xilqət. Ölüb əlbət bəşəriyyət. Vəli, amma, vəli ətrafda nə varsa diridir, həm iridir, həm də kiçik zərrə olanlar o da bizdən biridir, deyil. Gözvi sil, görəcəksən necə torpaq və dəniz dağ və ağacdan yerə düşməkdə olan hər quru yarpaq və səmənliydə açan qönsə çiçəklər və mələklər, neçə qövmi yox edən vəhşi küləklər və xülasə. Uza Allahın adını zikr eləməkdə yarışırlar, çalışırlar. Hamısı Allaha taət və ibadət edirlər və bu minvalla bəşər oğluna xidmət edirlər. Qulağın olsa duyarsan, necə söhbət edirlər. Evin əşyaları barəndə şikayət edirlər. Günlərin bir günü bir sahibi mənzil, bir ev sahibi, özü cahil, yəni öz varlığının sirrinə qafil sıxır evdən, qaça-qaçla. Bir əlində qara pencək, bir əlində telefonla qara eynək, nə sağollaşmır uşaqla, nə böyüklə. Bu tüfeyli yaşayır başqa maraqla, qapını çırpır ayaqla. Əlləri məşğul. Açılır aləmi əşya, görünür batini məna, qapının gəldi səsi ah. Bu necə bəndədir Allah? Hələ mən görməmişəm bir dəfə evdən bu çıxanda Bismillah deyə, ya bir səlavat zikr eləyə, ya evə döndüydə sənə şükür eləyə. Nə zaman gəlsə qiyamət, verəcəm böylə şəhadət, bu bəşər həm özünə həm də edib həqqə xəyal. O zaman sarpayı dilləndi qıraqdan, üz-üzə məscid ilə təmir edilmiş bir otaqdan, dedi bu bəndə uzaqdır qanazaqdan. Namazın vaxtı bunu çeynirəm, dişləyirəm mən, yenə durmur bu yataqdan. Elə bil ki, ölüb artıq. Belə yazıq namazın fəlsəfəsindən çox uzaqdır. Elə bil bir yaş var, körpə uşaqdır. Bu yatır süb namazında, vəli zəndir boğazında, həyətində köpəyi yatmır o yağdır. Bu zaman taxta asılqan, tapıb imkan, dedi insan nə qədər az göz olarmış. Neçə il 5 dənə pendək, 2 köynək asılıb sinimə yüksdür və böyüksdür, giyə bilmir. Xəbəri yoxdur ki, astarları 3 ildir sürüktür, götürüb eyləmir ehsan ki, ola bir kəsə dərman. Belə insan kimə lazımdır həyat? Və divardan asılan köhnə saatda qarışır söhbətə oldəm, sözü möhkəm, yerişi insana dərdqəm, buyurur ki, saatam mən. Babamın ismi zamandı, çox ulu, çox qozamandı,
Kim onun qadrini bilməzsə əgər halı yamandır, bu evin sahibi nadandır, cavandır. Hələ ki beyni dumandır, başa düşmür, zamanın bitdiyi gün yövm ilə dəldir və zamansız həyatın bağlılığı talih əməldir. Nə gözəldir, nə gözəldir, şər oğlu zamanın xərc eləyə düz, yaşaya yüz. Zənamaz gəldi dilə döz. Məni bir mömin olan kəs, məqamı üstün olan kəs, əməli düzgün olan kəs buna verdi. Dedi, hər gün bunu 5 yol sərətən, qibliyə sari, o günahları namazlar yabari. Arada vaxt eləyəndə gecə yari, onun üstündə böyük Allahuva qəddini büksən, gözünün yaşını töksən. Bu nəsiyyət də ona olmadı ibrət, yenə qəflət, yenə işrət, möhrün gəldi səsi vay. Bu edib haqqımızı zay, məni Zəvvar Hüseyn verdi buna pay. Kaş Zəvvar Hüseynin ayağı altda qalaydım, o gözəl bəndələrin ətrin alaydım, ağamın mehmanına xidmət edəydim və sonunda bir Hüseynci ilə şərafətlə gərək qəbrə gedəydim. Bu zaman aləmə sultan, əsəri xaliqi subhan, qara parçayla bükülmüş, toza batmış kitabullah, yəni Qur'an. Dedi Rəhman və Rəhim, Allahın ismi ilə açım dil, eliyim hər şey təhvil. Bəli, bu sahibi mənzil yaşayıb ömrünü cahil. Bəli Allah, bütün aləmlərə padşah. Kim özün saysa ona qul, eləsə tövbə edər tövbəni qəbul. Gözəl Allah, sevir öz bəndələrin hətta günahkar belə olsa, yaşad olsa. Bəs edər tövbə edib gəlsə namaza, diyanar razı niyaza, ola öz keçmişinə qəlb ilə peşman, onu əhv eləyəcək Xaliqi Sübhan. Bu zamanda salınır zəng və evin sahibi öz mənzilinə daxil olur ləng, pozulur evdəki ahəng. Yıxılıb səcdiyə səsləndi ilahi, məni əhv eylə bugün, tərk eləyim mən də günahı, qaydışlar sənədi, yox bəşərin qeyri pənahi. Salış erişən, alasan ibrəti səndə, olasan Allaha bəndə, olasan Allaha bəndə, olasan Allaha bəndə. Say.